İsmayıllıda güclü sel nəticəsində rayona ciddi ziyan dəyib. Güclü leysan və dolu elektrik, təbii qaz, yol və digər kommunal təsərrüfatlarını, eləcə də kənd təsərrüfatına ciddi ziyan vurub. İsmayıllı rayon icra hakimiyyəti başçısının birinci müavini, rayon fövqəldə hallar komissiyasının sədri Rövşan Ağayev bildirib ki, sel suları Oğuz Qəbələ-Bakı su kəmərinin rayonun Kürdmaşı kəndi ərazisindən keçən 66-cı kilometrlik hissəsində torpaq qatını yuyaraq onun üstünü açıb. Kəmərə təhlükə yaransa da, dərhal əraziyə cəlb olunan ağır texnika və işçi qüvvəsinin köməyi ilə selin istiqaməti dəyişdirilib və kəmər seldən mühafizə olunub. Rayon 15-dən artıq kəndində elektrik enerjisi, 11 kəndində isə qaz xətti sıradan çıxdığı üçün qaz təhsilatı dayandırılıb. Talış kəndi ərazisində 11 kəndi təhsil edilən qaz xəttinin bərpa işi aparılır. Dağlardan gələn sel suları evləri, küçələri, həyətyanı sahələri basıb, ondan çox kənddə böyük fəsadlar törədib. Əsasən zərər kənd təsərrüfatına dəyib. Yəni, ilkin hesablamalara görə 500 hektardan artıq taxıl sahəsi dolu və sel nəticəsində məhv olubdur. Əsasən sakinlərin zərər gördüyü kəndlər rayonun Kürdmaşı kəndidir. Dünən axşam saatlarında Balik kəndlərində sel suları nəticəsində yaranmış göl məsələnin içində olan evdən sakinlər təxliyə olunubdur. Yaşayış məntəqələri üzrə ümumilikdə ondan artıq körpü və su keçidlərini tamamilə sel sıradan çıxarıb. Yağan güclü leysan nəticəsində çay qovuşan kənd sakini 12 yaşlı Sadıqova Səbinə Samir qızı sel gələn su kanalına düşüb. Kənd sakinləri çaya düşdüyü yerdən 100 metr aralıda qızın həyatını xilas ediblər. Hazırda onun vəziyyətinin kafi olduğu bildirilir. Sel suları həmçinin Quşanca kənd sakini 1938-ci il təvəllüdlü Mustafayeva Maya Muradxan qızına məxsus fərdi yaşayış evini dağıdıb. Maya Mustafayeva qəflətən dağılan evin damının altında qalaraq ağır xəsarət alıb. İsmayıllı rayonunda baş verən təbii fəlakət nəticəsində avtomobil yollarına da ciddi ziyan dəyib. Təbii fəlakətin nəticələrinin aradan qaldırılması istiqamətində işlər aparılır. Normadan artıq düşən yağmurlar Qaraməryən İsmayıllı kəsi avtomobil yollarına, deməli İsmayıllı arasına keçən hissəsinə böyük ziyan vurmuş. Hal-hazırda dəymiş ziyan deməli hesablanır. Təbii fəlakət zonasına ağır texnikalar və işçi qüvvəsi cəlb olunur. Qısa müddətdə çalışacaq ki, insanların rahat yaşayışı bərpa olsun. Yolun asfalt örtüyündə elə bir ciddi problem yoxdur. Müəyyən körpülərdə sel yumağı aparma var. Bundan başqa güclü sel nəticəsində 5 kənd yolunda sörtücü borular və su keçidləri dağıdılıb. Həmin ərazilərdə də bərpa işləri davam etdirilir. İnsanların rahat gediş-gəlişini təmin etmək üçün müvəqqəti yol hissələri salınır. Hazırda İsmayıllı rayon Fövqəldə Hallar Komissiyası rayona dəymiş ziyanı dəqiqləşdirir. Elnarə Baxışova, CBC.